Omikron ştamı dünyanın bir çox ölkəsində olduğu kimi artıq Azərbaycanda da yayılmağa başlayıb. Yeni ştam virusun başqa növlərinə nisbətən daha tez yayılır. Bəs uşaqları bu virustan necə qoruya bilərik? Həkim Ramin Nərmanın sözlərinə görə, Omikronun simptomları arasında boğaz ağrısı, yüngül qızdırma və yorğunluq var. Koronavirusun omikron ştamı digər ştamlar kimi uşaqlarda hər hansı bir təhlükə yaratmır. Koronavirusun hər hansı uşaqlarda bir ağırlaşma problemi yaratması demək olar ki, müşahidə olunur. Çox nadir hallarda kazuistik bir hadisə kimi rast gəlir. Omikron ştamda müəyyən fərqləndirici əlamətlər var. Məsələn, daha çox xəstələr baş ağrılarından, burun tutulması, zökəm əlamətlərindən, dərman müalicəsinə tabi olmayan torpid gedişli öskürək tutmalarından daha çox şikayət edirlər. Ağcərin zədələnməsi az olur, nisbətən lənk zədələnmə baş verir. Omikron ştamına yoluxan uşaqların da müalicəsi əvvəlki ştamların müalicəsində istifadə olunan üsullarla aparılmalıdır. Bu virusun öldürücülük təsiri delta ştamı ilə müqayisədə zəifdir. Bunu ştamın yayıldığı ölkələrin statistikasından da görmək mümkündür. Həkimlər xüsusilə uşaqların sosial məsafəni gözləməsini, tibbi maska taxmasını və kütləvi yerlərə getməməsini məsləhət görürlər. Əlbəttə ki, səhərdə neçədən uşaq görmüşəm, elə şükürlər adam ürəyə ağrıyır. Qızdırma ilə gətirib gəliblər bura. Bəli, əlbəttə ki, qorxuruq. Maska taxırlar, ehtiyatlı oluruq, spirtlə gigiyenanı qoruyuruq. Qorxuram. Narahatam, amma mən çölə də qoymuram, çox çıxsın, çünki qorxuram havadan da keçər. Həkimlərin sözlərinə görə, uşaqların tənəffüs yolları böyüklərdən daha kiçik olduğu üçün az yaşlılar arasında virus daha tez yayıla bilər. Xatırladaq ki, omikron ştamı indiyə qədər dünyanın 100-ə yaxın ölkəsində aşkarlanıb. Nilufər Səlim, Tele Səhər.